Herkese selamlar dostlar. Yeni bir videoyla karşınızdayım. Yine Azerbaycan Point Blank'ından kaldığımız yerden devam edirik. Buradan bir oda seçeyim özümüze. Onu da biraz sesini azaldım. Maraqlı bir söhbət sekansında sizler için videonu başladıram. Ve bizim məşhur bu kitabxana ile devam edəcək. Bir neçə vaxtdır izleyicilerden bize suallar gəlir ki, Point Blank Türkiye'de niye videolar gəlir? Niye Point Blank videoları, yani Point Blank Türkiye'de bize videolar təklif etmirsə? Ve her zaman Azerbaycan Point Blank'ından gəlir bu videolar. Mən ümumiyyətlə olarak deyim ki, Azerbaycan Point Blank'ını veya da hansı bir Point Blank'ı sevib də sevmədiyim üçün çekmek deyil. Əsas olarak odur ki, mənim sadiq olan izleyicilərimə göstərirəm bu videoları və onlar hər zaman da mənə dəstək olurlar. Yəni hər atdığım video 70-80-100 arası izlənir, bəzən olur 300-500-ə də qalxır. Yəni ondan dolayı az bir kitləm olsa da yenə də mən Azərbaycan portlarını seçməyim budur ki, bizə portlar içəriyə çıxsın. Düzdür, əvvəllər Point Blank videolarını paylaşırsınızdır. Ama ki, bazı meseleler oldu ki, biz Point Blank Türk'ü bırakmak məcburiyyətində kaldık. Ve ben Point Blank Türk çektiğim zamanlarda da Azerbaycan Point Blank'ı çektim. Yani bu oyunu filmlara böyle bir çektim. Yine de deyim ki dostlar, benim bu videolarda çekip paylaşmak sebebim bu oldu. Hem izleyicilerimizi yani uzun bir vaxtdır kanalı biraz bıraktım, sonradan geri geldim. Yani sadece izleyici olduğuna göre her geçerde ben Point Blank videoları çekmeye mecburiyetindeyim. Ve bunları da çekmemin sebebi odur ki, izleyicilerimi yani bana ne kadar değer verdiğini gördüğüm için edirəm bunu. Yani Point Blank Türkiye kaldığımızda ise ben geri dönebilmeyeceğim. Neye göre geri dönebilmeyeceğim? Birincisi olarak hesabımı satmışam. İkincisi olarak bize karşı birçok saygısızlıklar edildi. Yani hakkımız da yedi. Düzdür, oyuna bu yatırmışıq, öz cibimizde yatırmışıq. Point Blank CM'leri bize elə də bir güclü bir donat vermirdi. Ama sadece video çekmek için verirdiler. Orada da olan bir haksız, ədaletsizliği olan bir şey ki, 14-15 yaşında uşağı. Yani daha YouTube'da video çekmeye, ne dedim, yaşı satmayan birine YT tagı vermeklerinde problem oldu da YT tagı vermemeliydiler daha doğrusu. Yani olgun olmayan bir adama sen YT tagı verdiğinde ve onun sözünü daha üstte gördüğünde elbette ki bu az yaşlı video çeken biri oyunda uygun kameralar da istifade edilecek. Diğer yayıncılara karşı da tekbirlerine edildi. Çünkü bu uşaqdır. Yani uşağı siz alıp YT tagı verdiğinizde bunu da göze almaq lazım idi. Oyun özlerinin idi. Ve bunu da paylaşırdılar ki birçok kişilerde görsün ve kitle gelsin. Bugün Point Blank Türkiye'nin kitlesine baktığımızda resmen biz de oynamda başladığımızda baktık. 3-4 yıl olar. 2021'de oynamak Point Blank Türkiye oynamakta. Yani YouTuber kitlesine baktığımızda yani canlı yayın açıp 3 izlenen, her attığı video 80 izlenen adama YT tagı verecek ya da düşmüş bir oyun varsa bu da onu yani oyunun artık sevilmediği bariz. Bu da az yaşlı kitlelerden hele de pul kopartmağın derdinde olduğu görsənir. Çünkü Point Blank bu artık ekonomik olur. Ben belki ləzzetini alabilirim. Point Blank'ından. Onun səbəbi oldu ki Petovin olmağı. Artıq yani bak bu gördüğünüz bu kitleri pulu olan alır burada. Yani bildiğimiz Zula'daki vəzir. Kredi kartı savaşına dönmüştü oyun. Ona göre oyun oynamağa həvəs qalmadı. Yani ki ben Point Blank'ın 2014-cü ildəki verdiği effekti hələ də tapa bilmədim. Yani Türk'de. Düzdür. Verdiği nostaljisi tam başqaydı. O sözsüz. Ama V3 geldikten sonra hele özellikle oyundaki bazı şeyleri Petovin elediler. Yani bunu olmayan adam bir kill alabilmirdi. Hakikaten de aşırı bir pis vəziyyət idi. Hilelere işlemeye ihtiyaç yoktu. Hile zaten her yerde vardı. Bu
artık bir klasik olmuş yani millet ifade eləmək. O heç, o öz yerində. Amma ki, qaldı ki, mənə kitlə ya da pointlar Türkün qalmasında həqiqətən də bir qısım insanın yönəticilikdə çox pis yönətməsi oyunçu itirmək səbəbi olur. Yəni siz nə qədər az izlənməli olan kanallara yeti takip etseniz de sizin itirdiğiniz o kitler heç vaxt geri gelmedi. Soğutmaq yani ki elədiniz yani ki insanları soyutduz. Düzdür biz de burada yani oyunu ne kadar yola çekmiş. Ama hakikaten de sizin beğenmediğiniz oyunun kitlesi sizin yani Point Bank Türk dediğinizin yani onun kitlesinden daha çoktu yani. Mən bu Azərbaycan Point Blank'ından başqa bir Point Blank'dan da təklif almışam video çəkimi üçün. Amma ki qəbul etməmişəm. Etməmək səbəbim odur ki mən bildiyimi oynayıram, bunu görmüşəm. Buna dəyər vermək mənim üçün yaxşıdır. Cımısıdır, istədiyim vaxt danışa bilirəm, sözümü deyə bilirəm. Bir problem olmur yəni. Mən yəni, ikidə bir bağlanan serverda mən bunu oynaya bilmərəm. Yəni bunu mən oyunçumun içərisini yığıram donatın. Bir ay, iki ay girmirəm. İki ayla yenə görəm ki, oyunçumun içərisində donat var. Elə də. Yəni silinmir donatım. Olduğu kimi qalır. O bəzi o, əlavə point bank açanlar var. Bir aylıq olur sevir. İkinci ay girirəm, adımı tezdən yazıram. Nə bilim, qəpiklər sıfırlanır falan filan. Bunda elə bir şey yoxdur yəni. Oyundan atılır, qatılır. Düzgün yəni oyun gedir. Yəni buranın da kitləsinin, yəni ki, mən sizə deyim, o əvvəlki nostalji yaşayan insanlar oldu, ondan əminəm. Çünki o Türk Point Blank'da ki, iyrəndirdiyi insanlar var. Yəni həqiqətən də ondan bəri hamı bura keçib. Biz bura heç kəsi dəvət eləməmişik. Bu Türk Point Blank'ından bana, Azərbaycan Point Blank'ına mən bir nəfərə deməmişəm ki, gəlin Azərbaycan Point Blank'ı oynayın. Deməm, həqiqətən deməm. Bunu mən çox belə də gətirəm. Yəni insan özü baxır və oyunu seçir. Yəni görür ki, yəni ki, haqq harada yaxşıdırsa, kimə yaxşı hörmət qoyulursa oradır. Yəni burada yəni toksit insanlar yoxdur, troll insanlar yoxdur, təhqirli ocaqlar yoxdur. Ədalət hamısı yerindədir. Oyunçular da ki, yəni sən yəni bir yerdə bir şikayət yoxdur oyunçulardan. Hamısı normal şəkildə oynayan oyunçulardır. Nə hilə qoşub oynayan var, nə kiməsə artıq bir problem yaratmış insan var. Yoxdur. Hamısı normal şəkildə oynayan. Bir problem de yok diyelim ki. TikTok'ta da çıxır bu oyunun canlı yayınları qabağıma. Buradan da gələn var. Yəni onu deməyim odur ki mənim Türk Point Bankına qayıtmaq üçün heç bir səbəb yoxdur yəni. O bəzi pis yönətimdən dolayı oyuna yatırdığım pulları heç birini halal etmirəm. Yəni həqiqətən də halal eləmirəm. Mən illi donat çəkən bir adam idim. Yəni ki, həm pis vəziyyətdə aydı 50-60 yəni halal eləmirəm də haqqıma açığı. Çünki nəyə görə pis yönətim? Sadəcə pis yönətim. Nəyə görə pis yönətim? Hamısına aid deyil. Orada olan elə cümlələr var ki, tanıyıram, şəxsən tanıyıram. Yaxşı insanlardır. Həqiqətən də dəyər veriləsi insanlardır. Yəni mənim orada çox üzülərək dediyim bir dənə cımı var idi. O kaş getməsəydi. Həqiqətən də deyirəm. Cəmjast həqiqətən də Point Blank'da görüb görəcəyim ən yaxşı cəmlərdən biri idi yəni ki Türk tərəfindən. Yəni haqq ədalət idi, nə idi, hamısın gəlirdi. Mənə özümə belə tez-tez gəlib deyir ki, bax, kaç eləmə, ondan sonra necə deyim sən, seri XP kasma, hər hansı bir oyunda kural dışı bir hərəkət eləmə də, yəni bunu deyirdi mənə. Mən də ona görə o gün bunu çox sevirdim ki, yəni uyarılar eləyir, nələr danışmaqdır, nələr danışmamaqdır deyir. Amma bəzi gümlər
Onları da eləmirdilər. Belə ne dedim, çox böyük-böyük danışırdılar. Qrupla da olanlar zaten sağda solda ifşalarını görmüşsünüz. Yani bu da belə. Konkret olarak deyim ki sizlere, mən Azərbaycan Point Blankından oynayacağım. Videolarımı da buradan çekeceğim ve buradan devam edeceğim. Bu oyun durduqca haftada bir dənə, iki dənə, yani bir ay ərzində çalışacağım ki 4-3 video atım. Buradan da paylaşım. Yani bizi izleyen, bizi sevenler varsa yorumlarda yazsınlar. Bilək ki bizim izleyicilerimiz kimlerdir ve bize kimler destek olur. İzlediğiniz için çok teşekkür ederim. Videolarımızı beğenin, paylaşın. Yakın zamanda güzel videolarla karşınızda olacağım. Sağ olun.